Çox böyük tarixi hadisələr yaşayır. Ona görə indi məhkəmə olacaq. Siz vəkilin adını çəkdirirəm. Qıbtdi eləmirəm o vəkilə çətin olacaq onun üçün. Amma bu vəkilin görəvidir, yəni o işi görməlidir. Amma həbtin hallarda yəqin o vəkildən də şikayətlər olacaq. Ermənistan da şikayət edəcəyilə o həbs olunanlar da şikayət edəcək. Deməli Ruben Vardanyan həbs olunanda Ermənistan və dünyadakı erməni lobbisi, Ruben Vardanyanın dəstək aksiyaları keçirməyə çalışdılar. Amma burada özləri də bu problemlə özləşdilər. Nə də o problem ki, biz separatçıları digərlərini həbs edəndə onlar fikirləşdilər ki, Ruben Vardanyan artıq bir dəstək kampaniyası keçirsələr ayrı seçkilik olacaq. Ruben Vardanyanın əlaqələri, pulu var deyə onun ayrı dəstək, daha ki, Arayq, Arutunya və digərlərə başqa dəstək. Amma hələ ki mən dünənlərdən izlədim budur ki, Gəl bununla bağlı bizə bir irad bildirmə. Bildirə də məhz yenə də təşəkkür edirəm. Arayı karotoya məlum internet görüntüsü var ə, ə, Gəncənin bombalanmasına bağlı. Onlar heç zaman onlara amnistiya da şamil oluna bilməz. Məhkəməsi olmalı və ömürlük həbs cəzalarını almalıdırlar qamda isə sual işarələri budur. Az öncə sizin dediyiniz kimi amnistiya məsələsi İlham Əliyevin daha öncə demiş olduğu, açıqlamış olduğu, məhz həmin o bəyanatlara əsas götürülür ki, kimlər bu amnistidən yararlana bilər, kimlər isə yox. Sözü gedən bu iri buynuzlular, hansı ki, bu günə qədər artıq saxlanılıb Azərbaycan hüquq mühafizə orqanları tərəfindən. Bunlar bu siyahıya daxil dil deyilmi? Bunu öncə bir aydınlaşdıraq. Çünki orada bir şərt də var idi ki, bu separatizmde iştirak etməyən, onu dəstəkləməyən və digər. Bəs kimlərə şamil oluna bilər? Hansı 3-cü 4-cü dərəcəli təperaçi dəstə üzvünəmi yoxsa kimlərəmi? Sizin versiyanız necədir? Ya yəni, faktı biz o amnistiya belədir. Qeyri-rəsmi həyata keçirmişik. Dədim kimi silah, silahları təhvil verirlər və keçiblər elməzsə artıq dırnağısı özünün müdafiə qüvvələri qalmayıb. Ya yəni, sıra bizə atəş açanlar onlar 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 amnistiya olsun. Məsəl üçün ambut belə dırnarsa ambutmunlar var idi. Ayaq üstə gücləni dayanırdı. Yəni o da keçdi eləmir. Onu biz həbs eləmədik. Halbuki həbs eləyə bilərdi. Bu onu elə amnistiya səs aldı ki, ona imkan verdi ki, çıxıb rədd olunub çıxıb getsin. Yəni o özü artıq amnistiya şamil oldu. Amnistiya sıravi o ö, belə separatçılar ki, məsələn əmrə əmir, tabe olub təkcə hansı poçtlarda dayanıblar, sıravilərə şamil olub. Amma heç zaman deyilməldi ki, Araya Karutunya, Ruben Vardanyan. Ruben Vardanyanın məsələsi belə idi ki, Ruben Vardanyan deyək ki, birbaşa Xocalı soyqırımı, digər soyqırımlarda birbaşa iştirakı olub. Amma keçmiş illərdə separatçılara maliyyə dəstəyi verib, keçmiş illərdə onlara silah-sursat alınmasında yardım və sonra özləri köçüb Qarabağa. Bir başqa dər na separatçı dövlət vəzifəsində çalışıb bu bir istəyə də Azərbaycanın konstitusiyası və quruluşu ərazı bütövünə qarşı çağırışdır. Yəni o heçcür amnistiya ola bilməz. Necə sonrakı illərdə nə baş verə bilər? Müəyyən ehtimallarla bunlar məhkəmə olacaq. Cəzalar bunlara veriləcək. Cəzaları hardasa deyərim yarısından çoxunu yatandan sonra bəlkə o düşünə bilər ki, nəsə ə bir amnistiyaya düşə bilərlər. Amma o da məhkəmədən sonra hökm almağa, hökmən böyük hissəsini cəzalandırmaq şərti. Çünki biz onu da düşünməliyik ki, bizim iki həbsçimiz Ermənistanda girovluqdadır. Onları da azad etməyə çalışmalıyıq. Yəni bu da bizim qarşımızda duran başıca hədəfdir. Başqa bir hətta bələdiyyədə bizim mübarizə də gözlədir. Bəli, biz indi sevinirik, xoşbəxtik, torpaqlarımızı azad etdik, quruculuq işləri sürətlənib, separatçıları ard-arda həbs edirik. Amma çox da ifrariyə varmıyaq. Çünki qarşımızda hələ görə yenə də düşməndir, yəni və indi bunlar xarici ölkələrdə bizə qarşı müxtəlif təxribatlar həyata keçirmə çalışacaqlar. Hətta asala terror təşkilatı yenidən peydə ola bilər. Və mən bunu istisna etmirəm. Buna da bu mübarizəyə də hazır olmalı və Türkiyə ilə koordinasiyalı şəkildə işləməli. İndi bunlar məsəl Roma Statutu bunu niyə qəbul edib? A bunun özləri deyir ki, axı bunu Rusiya aidiyatıydı. Bu Azərbaycanla mübarizə öz mantiqlərinə görə ki, Azərbaycana qarşı beynəlxalq məhkəmələrdə nəsə hansısa işlər açması. Amma perspektiv prinsipsə görmürəm, çünki desələr evlərindən məhrum olublar ay belə deyildi. De, varidatlarını etirlirlər. Eyni e, biz də eyni iqtiamları or ortaya qoyacağıq ki, bəs e, Ermənistandan qovulanlar necə olsun? Onlar da evlərini qoyublar, varidatları qalır. Ya buna qarşı dəyərləcəyik sözümüzü. Yəni biz Qara Qabağ tam nəzarətə götürsək də, separatçılar həbs etsə də bu e, mübarizə başqa formalarda davam edəcək. Ola bilsin hərbi siyasət bitdi. Amma orada da hələ tam ə, bitdiyini demək biraz erkən ola bilər. Çünki məsəl üçün 2 gün öncə Qarabağ snayper atəşi olmuşdu. Mən o zaman da demişdim ki, meşələrdə gizlənə bilərlər bəziləri. Çünki o bölgəni onlar yaxşı tanıyırlar, o cığırları yaxşı bilirlər, silah da basdıra bilərdilər. Bütün e, yəni mən istisna etmirəm ki, silahların müəyyən hissəsini həcizdə gizlədəbilər bunlar. Gələcək məsəl özləri nə yazırdı deyə aha Facebook-da yazırdılar, həmin o dırnaqsan buçmunda. Biz indi təslim olduq, məğlub olduq, amma biz yenə də gələcək mübarizəyə özümüzü hazırlayacağıq. Yəni bu bilməliyik də qarşımızda kim dayanır, amma biz də çox ə, diqqətli